Çerçez kardeşimizin yanına Allah sevdi ya. Çerçez gazi değil. Allah çok Allah şey olsun. Allah canı sağ olsun. Ağlayır. Bizim ağdan birinden gelmişiz. Çerçez. Hamza'nın evet. Salamı var. Başta Mahir Olman'a. Salamlayır seni. Hamza Allah'ın sana şefalar dileyir. Çok Allah köməyində olsun. Çerçez kardeş, Allah şefanı versin bütün ağdan birliği elə. 2-3 gündə ancaq sağa əsas ən çox elədiklərimiz əsas dualardır. Elə özləri də məsləhət elədi, hamı bura gəlməyə yeri yoxdur. Elə dedilər o da şəhərdə meşidən saqqaldan, aqsaqqallardan, uşaqlardan gözləyib elə əyəm üstü də olsa gedib qardaşımıza deyəsiniz. Salamımızı yetirəsiniz. Mahir elə aqsaqqalımız sayıbını özümürsən, sizin kəsdiyini yerlədiyi yaxşı tanıysan, emboli. Elə onda çoğu salamı dedi, kardeş imkan olsa orada laf zalana danışa da bilərik. Vaxt olsa, şimdi onun bilmirə vaxt olacaq olmayınca. Elə salamı göndərdi bütün bir riyadından. Sağ olun. Sağ olun. Sağ olun. Əziyyət çəkmişsiniz. Valla. Elə də nətər. Allah köməyiniz olsun. Allah şəfa versin. Çox sağ olun. Qazan adı bilirsən də biz düzdür. Bir balada bir riy olsaq da. Amma qəlbimiz, ürəyimiz çox böyükdür. Ən çox əsas bizim dayımız belə də demək ki, çıxmasın. Nə köməkliyim var həkim barədə, dava dəyərmanı. İndi nədirsə, biləsən özün. Allah köməyin olsun. Çox sağ olun. Hə, əsas davasını dərmanına nəsə bir kömək edirəm. O niyyətləndir, o gəldi. Həm də sənin halını bilmək, sağ şəfa diləmək. Yəni, bil ki, sənin ağdamlı yerlərin, ağdam birliyi, sənin kimi oğlanları heç bir vaxt unutmur, unutmayacaq da. Nə qədər ağdamlılarımız var hamımıza, nə qədər bacardığımız qədər əlimiz uzadı köməkliyimizi edirik. Çox sağ olun, qullarım. Allah sizə dəyməsin. Allah kömək olsun. Allah çox sağ olun. Allah sağ olun. Allah sizə görüşək bir yerdə. İnşallah. Allah kömək olsun. Allah kömək olsun. Gələk orada təşək. Allah bu günlə görüşək. Bizim əskərlərin əlinin altında. Allah müşkür şükür. Ən əsas o 28 il 30 ildir. Onun dərdini çəkirdik. Allah sənə şəfanı versin. Çox sağ olun. Kuvaytınat qalısı, mən görürəm, çox vəziyyət çox acınaqlıdır. Yəni, Allah özü kömək olsun. Narahat olma ki, inşallah. Ağdamlılar heç vaxt səni özüm bilirsən ki, ağdamlılar heç vaxt səni unutmaz. Mənim gözəl balam. Bizim də Ağdamda olan qardaşların, Ağdam birliyində olan qardaşların hamısına təşəkkür edirəm ki, sağ olsunlar ki, bugünkü gündə birliyimiz hamısı belə yığılıb, belə işlərlə məşğul görürük. Yəni, xeyriyə işidir. Həyatda ən gözəl şey yaxşılıqdır. Bəli, bəli. Başda Mahir qardaş, Aqsaqqal sağ olsun, İlham qardaş, Tahir qardaş, Şahbaz kişi, ondan sonra Erman, Zahid, Qəmbər, Qələndar, yəni Aqsaqqallarımız çoxdur. Allah onlara da dəyməsin. Və Ağdam birliyində olan qaqalarımız, qardaşlarımıza da dəyməsin. Rahib qaqama, Cahid qaqama, sağ olsunlar. Onların da əziyyəti, hər bir kəsində burada əziyyət yəməyi var. Sağ ol, var ol. Allah şəfanı versin. Mənə bir anası kimi təşəkkürümü bildirirəm sizə. Allah razı olsun. Siz ki, o yetimə dəstək oldunuz. Yetimlərinə arxa oldunuz. Bunun üçün sizə minnətdarəm qardaş. Xoş bulduq. Çox sağ olun. Çox deyə bacım. Yəni inanın ki, tam Ağdamdan tutmuş, bu Almaniyadan, Fransadan qardaşlar var. Yəni dünyanın hər yerində olan Ağdamlar, yəni demirik imkanlıdırlar. Amma indi gücləri çatan qədər hamısı belə eləyir. Çox sağ olun. Ehtiyacı olan da çoxdur. Ona görə biz bazardığımız qədər az az da olsa hamı eləməyə çalışırıq. Çox sağ olun. Allah kömək olsun.